Aha. Deməli, Karol Dweck'in düşüncə tərzi nəzəriyyəsi haqqında açar məqamlar var burada. İlk öncə onu qısa şəkildə izah edib, daha sonra testlərinə baxacağıq. Demək olar ki, nəzəriyyələrin içərisində ən rahatı və yadda qalanı Karol Dweck'in düşüncə tərzi nəzəriyyəsidir. Ümumiyyətcə belə bir fikir səslənir ki, şagirdlər çətinlik yaxud uğursuzluqla qarşılaşdıqda necə reaksiya verir? Misal üçün biz özümüz də həyatda bir problemlə qarşılaşdıqda, bir çətinlik olduqda necə reaksiya veririk? Əgər inkişafa qapalı düşüncə tərzinə sahib insanıqsa, elə düşünürük ki, ancaq bütün çətinliklər bizi tapır, sadəcə çətinliklər bizim üçündür. Biz hər hansı bir işin öhdəsindən gələ bilmirik. Yəni bu inkişafa qapalı düşüncə və digər adı ilə buna inkişafa sabit, yəni sabit düşüncə tərzi də deyilir. Amma inkişafa açıq düşüncə tərzində olan insanıqsa, yəni düşüncəmiz çevikdirsə, digər bir tərəfdən çətinliklərə tez belə deyək də aldanmırıqsa, məğlub olmuruqsa, davamlı olaraq mübarizə aparırıqsa, deməli biz inkişafa açıq düşüncə tərzində olan insanıq. Və bəzən deyilir ki, insanın beyni dəyişilə bilmir, əksinə, insanın beyni dəyişilə bilən bir orqandır. Beyni təşkil edən neyronlar arasında əlaqə zamanı praktika ilə yeni neyronlar arası əlaqə yarada və əlaqələri gözləndirə bilərik. Misal üçün, burada var, məsələn, açıq düşüncə, cəhdlərin artırılması, yüksək nailiyyətlər, öhdəliklər, uğursuzluqlar, qapalı düşüncə tərzi, cəhdlərin azaldılması, aşağı nailiyyət göstəriciləri. Bunlar elə bil qapalı düşüncə tərzinə doğrudur. Bunlar isə açıq düşüncə tərzinə doğru gedir. İnkişafa qapalı, sabit düşüncə tərzində olan insanların ən çox istifadə etdiyi söz nə olar? Bu mənlik deyil. Mən bu fəni qavraya bilmirəm. Bu məsələni həll etmək mənlik deyil, bacarmaram. Adi məsələn, belə bir şüar səslənir ki, mən də bu şüarın təbii ki, tərəfdarıyam. İnsan istəsə hər bir çətinliyin öhdəsindən gələ bilər. İnsan istəsə, yəni hər şey edə bilər də, yəni bir sözlə. Çünki biz öz, məsələn, düşüncəmiz davranışımıza təsir edir, danışığımıza təsir edir, hərəkətlərimizə təsir edir, hərəkətlərimiz də gələcək həyatımıza təsir edir. Ona görə hər zaman çalışmaq lazımdır ki, insan pozitiv düşünsün, müsbət sözlərdən istifadə etsin. Təbii ki, insanıq, bəzən yoruluruq, yorğun oluruq, emosional cəhətdən zəif olduğumuz məqamlar var. Çünki bizi də elə robotdan fərqləndirən insan olmağımızdır, duyğularımızın, hisslərimizin olmasıdır, hiss edə bilməyimizdir ki, insan davamlı güclü ola bilmir. Bəzən inkişafa qapalı düşüncə tərzində də ola bilir. Amma yenə də insanın öz əlindədir ki, inkişafa qapalı düşüncə tərzindən açıq düşüncə tərzinə çevirsin. Məsələn, əgər biz davamlı olaraq, misal üçün bir şagirddən nümunə çəkim. Şagird davamlı deyir ki, mən riyaziyyatı bilmirəm, bacarmıram, oxuya bilməyəcəm, hesablaya bilməyəcəm, məndə alınmayacaq. Doğrudan da belə olur. Əslində, hər kəs məsələn anadan doğulanda riyaziyyatçı olmur ki, və yaxud da hər kəs birdən-birə fizikanı, kimyanı, digər fənləri yaxşı bilmir ki, mütəmadi olaraq biz öz üzərimizdə çalışa-çalışa, davamlı axtararaq, araşdıraraq nə isə öyrənirik. Həmçinin şagirdin bu fikri də qapalı düşüncə tərzidir. Yəni düşünür ki, bacara bilməz. Əksinə elə deyil. Biraz məsələn strategiya qursa, biraz öz üzərində işləsə, davamlı testlər eləsə, davamlı müəllimdən kömək olsa, indi texnologiya dövründəyik. Təbii ki, hətta YouTube kanalına baxırsan belə bir məsələnin həllini o qədər şəkildə düzgün izah edirlər ki, ümumiyyətcə riyaziyyat bacarığı, savadı olmayan insan belə olsa, YouTube kanalından baxa-baxa artıq onda riyaziyyatı işləmə qabiliyyəti formalaşır. Yəni, qapalı düşüncə tərzi sabit düşüncədir. Belə insanlar necə olurlar? Çətinlikdən yayınırlar, səhv etməkdən çəkinirlər. Məsələn, bir səhv edirlər, hər zaman özlərini günahkar bilirlər ki, mən onsuz da bacarmırdım və səhv etdim və səhvlərinə görə çox özlərini mühakimə edirlər. Məsələn, rəy verirsən onların yaxşılığı üçün, bu rəyi qulaq ardına vururlar. Amma inkişafa açıq düşüncə tərzinə sahib olan insan elə deyil axı. Ona rəy verirsən, o rəydən özünə nəticə çıxardır. Düzgün istiqamətə yönəlir. Amma qapalı düşüncə tərzindəki qulaq ardına vurur. Asanlıqla təslim olurlar, bacarmaram sözündən çox istifadə edirlər. Bunlar təbii ki, hansına aid olacaq? İnkişafa qapalı düşüncə tərzi. İnkişafa açıq düşüncə tərzinə sahib olan insanlar necə olur?
Məsələn, hələ sözündən istifadə edirlər. Mən bunu ola bilər ki, hələ bacarmıram, amma o demək deyil ki, mən bunu bacarmayacağam. Daha çox çalışaram, daha çox üstümdə işləyərəm, daha çox məsələləri həll edərəm, daha çox axtararam. Məsələn, girərəm, tutaq ki, bir test axtarıram, o testin izahına baxmaq istəyirəm, YouTube kanalından axtararam, Telegrama girərəm, müxtəlif sosial şəbəkələrdən istifadə edərəm, açaram kitabı oxuyaram, bilmədiyimi bir başqasından, müəllimdən soruşaram. Deməli, çevik düşüncə tərzinə sahib olan insan bunu edə bilər sadəcə. Məsələn, belə insanlar hər daim irəli gedir. Məsələn, baxırıq, uğurlu bir insan. Uğurlu insan necə olur? Öz sahəsində yaxşı olan, peşəkar olan, inkişaf etmiş, davamlı, məsələn, inkişaf edən insandır. Çünki onlar vaxtı ikən səhvləri olanda da geri çəkilməyiblər, davamlı irəli baxırlar. Belə insanlar çətinlikləri sevir, səhvlərindən öyrənir. Bəzən çətinlikləri sevir, qapalı düşüncə tərzinə yazır. Xeyr, elə deyil. Çətinlikləri ona görə sevirlər. Bilirlər ki, bu çətinlikləri maneəni aşdıqdan sonra onlar uğur qazanacaqlar. Səhvlərindən öyrənirlər, rəylərə qulaq asırlar, öyrənməyə maraqları var və hələ ki bacarmıram deyirlər. Yəni ki, indi bacarmıram, o demək deyil ki, mən bunu bacara bilməyəcəm. Bunların hər biri inkişafa açıq düşüncə tərzinə sahib olan insanların xarakteri xüsusiyyətidir. Sonra inkişafa açıq tipli düşüncə tərzi necə formalaşdırmaq olar? Biz bunu özümüzdə necə formalaşdıra bilərik? Birincisi, beynin elastik olduğunu, yəni ki, hər zaman daim sabit qaldığını yox, dəyişilə bilən olduğunu birinci dərk etməliyik. Risk götürmək mədəniyyəti yaratmaq. Məsələn, birdən risk eləyərəm, bu məndə yaxşı alma. Almasa belə sən nə isə öyrənmiş olursan. Sən oradan bilik qazanırsan, bacarıq qazanırsan, nə isə öyrənirsən. Ona görə risk götürmək hər zaman yaxşıdır. Risk götürən insan hər zaman uğurlu olur. Düzgün təriflə. Məsələn, şagirdə, uşağa tərif veririk də, onu özünə yox, gördüyü işə tərif vermək lazımdır. Məsələn, deyirəm ki, Əli, sən çox əla şagirdsən, mükəmməl şagirdsən, sən sinifdə ən yaxşısan. Bu o zaman onda belə bir düşüncə formalaşar ki, hə, mən əlayam, mən birdən səhv eləyərəmsə, müəllimin gözündən düşə bilərəm. Ona görə tərifi onun gördüyü işə vermək lazımdır. Məsələn, gözəl xəttin var, daha yaxşılaşdıra bilərsən. Məsələn, sual cavabda bu gün fəal iştirak etdim. Bugünkü sual cavabını bəyəndim. Yəni bir var şablon sözlərdən özünü tərifləmək. Düzdür, ola bilər doğrudan da o əla şagird olsun. Amma o daha sonra fikirləşəcək ki, mən birdən səhv edərəm, müəllimin gözündən düşərəm. Ona görə fəaliyyətinə yönəltmək lazımdır tərifi. Düzgün tərifləmək, gözləmə vaxtı verin. Məsələn, müəllim var ki, çox səbirsizdir. Sual verirsən, uşağa sual verir. Gözləmir. Elə istəyir ki, həmin an cavab versin. Bir düşünmək lazımdır. Bir sən dediyin sözü anlamalıdır, dərk etməlidir ki, ondan sonra cavab versin. Ona görə gözləmə vaxtı vermək, edilən cəhdlərə fokuslanmaq, yəni diqqəti toplamaq, konstruktiv rəy vermək. Konstruktiv rəy nə idi? Yəni müsbət rəyin verilməsi, bir də hələ sözünə istifadə etmək. Bunların hər biri açıq düşüncə tərzinə sahib olan insanlara xas xüsusiyyətdir və biz bunu özümüzdə formalaşdırmaq üçün deməli, beynin elastik olduğunu, risk götürməyi, düzgün tərifləməyi, gözləmək vaxtı verilməsini, edilən cəhdlərin yəni boşa çıxmadığını, konstruktiv rəy vermə, sözünə istifadə etmək bacarığını özümüzdə formalaşdırmalıyıq. Deməli, necə oldu bizim düşüncə tərzi nəzəriyyəmiz? Yəni iki hissəyə bölündü. İnkişafa açıq və qapalı düşüncə tərzi olaraq iki hissəyə bölündü. İndi keçək bir qədər testlərinə baxaq. Baxaq görək testində nə var. Bircə dəqiqə. Mhm. Ekran görsənirmi? Aha, bəli, müəllimə. Ay, sağ ol. Deyir ki, Karl Dweck'in düşüncə tərzi nəzəriyyəsinə əsasən səy göstərməyin önəmli olduğunu anlayan şagirdlə bağlı hansı fikir doğrudur? Çətin tapşırıqların icrasını öhdəsinə götürmür, başqalarının gözündə zəif görünməkdən qorxur, səhv etdikdə narahat olur, başqalarının uğurlarından öyrənir, rəyləri önəmli saymır. Sizcə, inkişafa açıq düşüncə tərzinə sahib olan bir şagird üçün ən uyğun cavab burada hansı olar? Y variantı.
Yox, axı deyir rəyləri önəmli saymır. Ha, önemli sayılır. Yeni çıxdı. C-ni çıxırıq. Çünki qapalı düşüncə tərzində olan insandır ki, səhv etdikdə narahat ol. Amma açıq düşüncəlidir ki, olsun. Səhvdən öyrənərəm, bir də cəhd eləyərəm. Başqasının gözünə Başkalarının uğrundan öğrenir D ay, variantı. ay sağ olun. Belə insanlar başqalarının necə deyərlər, uğurundan öyrənir. Çünki onlar bir başqasının uğuruna sevinirlər və özlərinə də nümunə götürürlər. Ona görə olacaq D variantı. Tamamilə doğru. Bir də oldu D. İndi ikiyə baxaq. Çətin deyil ki, testlər. Xeyr müəlliməm. Çox rahatdır, çox belə deyək, rahat mövzudur, maraqlı mövzudur. İkinci, klasteri tamamlayın. Düşüncə tərzindən nəzəriyyəsinə aid müddəalardır. Şagirdlər xarakter və intellektlərinin dəyişə biləcək bir şey olduğuna əmin olduqda daha yaxşı akademik nəticələr göstərə bilər. İndi burada tapaq görək ikiyə uyğun olan hansı olacaq. Yanlış tərifləmələr şagirdlərə risklər etməyə imkan verməyərək onları səhv etməkdən qorxan hala gətirir. Şagirdlərə gözləmə vaxtının verilməsi zaman keçdikcə onların düşünmə sürətinin geriləməsinə səbəb olur. Şagirdlər tapşırığın öhdəsinə uğurla gələ bilmələri üçün onlara daha təcrübəli başqa bir şəxsin mentorluq etməsi lazımdır. Şagirdlərin müxtəlif zəka növlərinə sahib olmaları onların öyrənməsinə təsir edən faktordur. Öyrənmə prosesində sosial bacarıqlar çox əhəmiyyətlidir. İndi klasterdə deyir ki, xarakter intellektlərin dəyişə biləcək bir şey olduğuna əmin olduqda daha yaxşı akademik nəticə göstərə bilərlər. İndi buna uyğun olan variant sizcə hansı olar? Ee, C variantı. C variantı yok. Yox. Olacaq A. Nəyə görə A variantı olacaq? Çünki bayaq məsələn dedimi, uşağın gördüyü işə tərif vermək lazımdır. Və bu da həmən klasterə uyğun gələn cavabdır ki, deyir, yanlış tərifləmə şagirdlərdə risklər etməyə imkan verməyərək onları səhv etməkdən qorxan hala gətirir. Yəni, məsələn, uşağın dediyimi, məsələn, bir var özünün işinə, bir də var özünü tərifləmək. Özünü tərifləyəndə bu yanlış tərifləmə sayılır. Və yanlış tərifləmədə o risk etməyə qoymur. Deyir ki, hə, birdən risk edirəm, yaxşı alınmaz. Səhv etməkdən qorxan hala gətirir. Ona görə klasterə uyğun olan cavab A variantı olacaq. Yəni, səhv etməkdən qorxan hala gətirir. Ona görə düzgün istiqamət vermək lazımdır. Beyni götürməli. Çünki deyir gözləmə vaxtının verilməsi zaman keçdikcə onların düşünmə sürətinin geriləməsinə səbəb olur. Əksinə vaxt verilməlidir. Şagirdlər tapşırığın öhdəsindən uğurla gələ bilmələri üçün onlara daha təcrübəli, belə deyək, mentorun kömək etməsi lazımdır. Bunu da doğru variant kimi götürə bilmərik. Şagirdlər müxtəlif zəka növlərinə sahib olmaları onların öyrənməsinə təsir edən faktordur. Xeyr, baxın burada da deyir ki, intellektlərin dəyişə biləcək bir şey olduğuna əmin olduqda daha yaxşı akademik nəticə göstərirlər. Ona görə D-ni də götürmürük. Öyrənmə prosesində sosial bacarıqlar, bu da doğru deyil. Bu düşüncə tərzinə aid edilə bilmir. Ona görə cavab oldu burada hansı variant? A variantı. Yəni, məsələn, tərifi düzgün vermək lazımdır. 2-də cavab A variantı. İndi 3-ə baxaq. Baxdıqca daha yaxşı yadınızda qalacaq. Deyir ki, şagird çox bacarıqlıdır. Buna baxmayaraq, istənilən səhv onun motivasiyasını azaldır. O mental olaraq özünü bloklayır. Şagird haqqında hansı fikir doğrudur? Şagird fərddaxili intellektə malikdir. Şagird zehni inkişafının formal əməli mərhələsindədir. Şagird inkişafa qapalı düşüncə tərzinə sahibdir. Şagird yaxın inkişaf zonasındadır. Şagird naturalist intellektə malikdir. C variantı müəlliməm. İnkişafa qapalıdır, bəli. Çünki bacarıqlıdır. Buna baxmayaraq istənilən səhv onun motivasiyasını azaldır. Və bu da özünü bloklayır ki,
Səhvim olduqda motivasiyam azalır. Ona görə cavab C olacaq. Fərd daxili olmaz, çünki bu bizim heç nəzəriyyəmizə uyğun deyil. Fərd daxili Aha. Robert Gardnerin çoxnövlü zəka nəzəriyyəsidir. Sonra zehni inkişaf hansı nəzəriyyəçinin belə deyək nəzəriyyəsi idi? Formal əməli, konkret əməli, ilkin əməli. Aha, Piaget'in. Düzdür. Qapalı düşüncə hansına aid oldu? Ee, adı yadımdan çıxdı. Karl Dweck. Karl Dweck. Aha, Ay, Karabük. ay sağ ol. Yaxın inkişaf zonası nəzəriyyəsi kimə aid idi? Vygotsky. Aha, naturalist intellekt bəs? Harvard Gardner'in. Ay sağ ol. Sizin vaxtınız varmı Nərinə xanım? Baxa bilərikmi testlərə? Yoxsa gedəs Ee, yeriniz var idi? yo müəllimə var Aha, vaxtım. baxalım Bilək. da. Tamam. Bir 10 dənəsinə baxalım o zaman. Doğrudan doğru, yanlışdan yanlışı götürəcəyik burada. İndi dördüncüyə baxaq. Bir inkişafa açıq düşüncə tərzinə sahib insan düşünür, başqalarının gözündə zəif görünməməliyəm. Sizcə açıq düşüncə tərzinə sahib insanın düşüncəsidir bu? Xeyr. Necə düşüncə tərzinə sahib olar onda? Qapalı. Ay, sağ olun. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür. Tapşırığı keyfiyyətli şəkildə yerinə yetirdiyimdə rəylərə ehtiyac yoxdur. Aha, bu doğrudur. Axı deyir rəylərə ehtiyac yoxdur. Ehtiyac bir gün də qarışdırmışdım. Hı -hı. Ehtiyac yoxdur deyirsə, onda bu Qapalı. qapalı. Ay, onda cavab nə qalır elə? 3 ilə 3-dən 4. Aha, inkişafa açıq düşüncə tərzinə sahib insan düşünür, tapşırığı edən zaman çətinliklə qarşılaşmamalı. Əksinə, açıq düşüncə tərzinə sahib insan düşünür, tapşırığı edən zaman çətinlik. Bu qapalı düşüncə tərzinə sahib insandır ki, deyir çətinliyim olmamalıdır. Ona görə 3 də yanlışdır. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür, tapşırığı ilk cəhddən edə bilmədimsə, demək alınmayacaq. Əksinə, açıq düşüncəlidir ki, alınmasa da deməli gələn dəfə alınacaq, amma demək alınmayacaq anlayışı qapalıdadır. Ona görə 3-dən 4 olacaq burada D variantı. Beşinci sualda verilənlərdən biri Karl Dweck'in düşüncə tərzi nəzəriyyəsinə aid deyil. A-da şagirdlər xarakteri və intellektlərin dəyişə biləcək bir şey olduğunu əmin olduqda daha yaxşı akademik nəticələr əldə edə bilir. Bəli, doğrudur. Karl Dweck aiddir. Son araşdırmalar göstərir ki, yanlış tərifləmələr şagirdlərə risklər etməyə imkan verməyərək onları səhv etməkdən qorxan hala gətirir. Bəli, çünki qorxurlar. Yəni deyir ki, birdən müəllimin gözündə yaxşı görsənmərəm. Ona görə B variantı da onun düşüncəsinə aiddir. Şagirdlərə gözləmə vaxtının verilməsi zaman keçdikcə onların düşünməsinə müsbət təsir edir. Bəli, vaxt veriləndə cavab tapıla bilir. Açıq düşüncə tərzinə malik şagird tapşırığın öhdəsindən gələ bilməyəndə hələ ki bacarmıram deyir. Doğrudur, hələ sözünə istifadə olunur. Şagirdlər tapşırığın öhdəsinə uğurla gələ bilmələri üçün onlara daha təcrübəli başqa bir şəxsin mentorluq etməsi. Bu bir növ həm də kömək göstərmə, yardım göstərmə Karl Dweckə aid deyil. Ona görə cavab burada nə olar 5-də? Elə burada Y Y, variantıdır. Y variantı. Bəli. Məsələn, biraz yaxın inkişaf zonasına da bənzəyir ki, özündən böyük, məsələn, təcrübəli bir şəxsin kömək etməsi lazım olur. Ona görə Dweckin nəzəriyyəsinə aid deyil, ona görə də Y oldu variant. Aşağıdakılardan hansı inkişafa açıq düşüncə tərzinə məxsus xüsusiyyətlərdir? Çətinlikləri sevmək, səhv Elə etməyi alt sevməmək. variantı. A-sa 6-da olacaq A variantı, doğrudur. 7-yə əsasən də uyğunluğu buradan müəyyənləşdirək. İnkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür ki, mən tarix fənnini daha yaxşı öyrənirəm, fizikanı isə öyrənə bilmirəm. Bu qapalı yoxsa açıq? Daha yaxşı öyrənə bilmərəm. Bu qapalıdır. Bəli, doğrudur. Çünki deyir, fizikanı da öyrənə bilər əslində, amma o özü belə bir şüar yaradıb ki, öyrənə bilmirəm. Ona görə biri götürürük. 2-yə, inkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür, rəylər məni irəli apardığına görə onları dinləməliyəm. Dinləməməliyəm.
dinləməliyəm, yəni qulaq asmalıyam. Dinləməliyəm. E, Bu doğrudur. Yoxsa qapalı deyir. Qapalı düşüncə Qapalı tərzinə deyəndə yəni ki, ay, yanlış da yəni qapalı bəli, doğruya bəli. yazılır. Mhm. Buradan biri götürdük, ikini götürmürük, çünki açıq düşüncə tərzinə sahib olan insan deyir ki, rəylər məni irəli aparır, onlara qulaq asmalıyam. İkini çıxdıq, biri götürdük, sonra baxaq, inkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür, tapşırığı edə bilmirəmsə təslim olmaq olmaz. Bu qapalıya aid olar, yoxsa açığa? Açığa. Ay, sağ ol. Onda yanlışdı bu da. Cavab nə oldu burada? 1-lə 4. 1-lə 3. 1, 3. 1-lə 3. Bəli, yanlışın altından yanlış, doğrunun altından da doğru. Digərləri uyğun gəlmir. 4-də nə deyir bəs? Deyir, inkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür, çətinliklər məndə yeni bacarıq formalaşdırır. Əksinə açıq düşüncəli insan deyir ki, çətinliklər məndə yeni bacarıqlar formalaşdırır. Ona görə biz buradan nəyi götürəcəyik? 1-dən 3 cavab oldu, Y variantı. Üzr istəyirəm, 4-ü səhv izah etdim. Qapalı düşüncə tərzinə sahib insan düşünür, çətinliklər məndə yeni bacarıqlar formalaşdırır. Bu doğru fikirdir. Amma yanlışın altında olduğu üçün götürə bilmirik. Olacaq 1-dən 3 cavab. Y variantı. Aha, 8 oxuyun zəhmət olmasa. Aha. Deməli, düşüncə tərzi nəzəriyyəsinə görə inkişafa açıq tipli düşüncə tərzinə malik sinifi formalaşdırmaq yollarından biri doğru verilməyib. A variantı ilk növbədə şagirdlərə intellektin, zəkanın dəyişə bilən olduğu, heç nəyin daş üzərində yazılmadığı, bir sözlə beynin elastik olduğunu öyrətmək lazımdır. Hı hı. B variantı şagirdlərdə öyrənmə prosesində risk götürmək mədəniyyətini formalaşdırmaq lazımdır. C variantı şagirdləri tərifləyərək düzgün tərifləmə növündən istifadə etmək lazımdır. D variantı düşünmə və gözləmə vaxtlarına əməl olunaraq dərindən öyrənməyə şərait yaratmaq mümkündür. Şagirdlərin tapşırığı işləyərək yanlış cavabları həmin anda mühakimə edərək növbəti yanlışların qarşısını almaq lazımdır. Ə, A doğrudur. Çünki ilk növbədə şagirdlərə intellektin, yəni zəkanın dəyişə bilən olduğunu, heç nəyin daş üzərində yazılmadığını, B də bir söz, doğrudur. bəli, B də doğrudur. Yəni öyrənmə Ə, prosesində risk götürmək lazımdır. C də doğrudur. Bəli. Ə, D də doğrudur. Ay, sağ olun. Cavab qalır nə? Y Y variantı. variantı. Bu da Aha. mən əslində biraz doğruya da oxşuyur. Oxşamır da, Aha. biraz çaşdırdı məni. Deməli, şərtdə nədir? Bir də baxaq. İnkişafa açıq tipli düşüncə tərzinə malik sinifi formalaşdırmaq üçün. Şagird bir tapşırıq işləyərkən yanlış cavabların həmin anda mühakimə etmək. Axı biraz vaxt vermək lazımdır, biraz gözləmək Aha, lazımdır, biraz anladım. şərait yaratmaq lazımdır. Ona görə həmin anda mühakimə etmək, növbəti yanlışların qarşısını almaq lazımdır. Fikir, yəni yanlış götürür. Ona görə bu ancaq qapalı düşüncə tərzi formalaşdıra bilər. Oldu cavab Y variantı. Hı hı. Sonra 9. Karl Dweck'in düşüncə tərzi nəzəriyyəsinə aiddir. Baxaq. Şagird müxtəlif zəka növlərinə sahib olaraq onların öyrənmə təsir edən faktordur. Bu deyil, zəka, intellekt fərqlidir. Aha. Şagirdin inkişafında müəllim və yoldaşların əməkdaşlığı böyük önəmə sahibdir. Bu da deyil. Hansı yaşda olmasına baxmayaraq şagirdlərdə abstrakt mövzunu, abstrakt deyil, bunu da götürmürük. Mhm. Bəzi şagirdlər çətinliklərlə rastlaşdıqda ruhdan düşürlər və öyrənməyə davam etmək istəmirlər. Bunu götürə bilərikmi? Aha, götürə bilərik.
Ay sağ ol. Bu bəs inkişafa açıq düşüncə tərzi olar, yoxsa qapalı? D var. D variantı kapalı düşünce yani. Ay sağ ol. Ruhdan düşürlər, öyrənməyə davam etmək istəmirlər. Olacaq D variantı. Ümumilikdə açıq və qapalı düşüncə Karl Dweck'in nəzəriyyəsindədir. Yeni də Hı, götürmürük. Deyir ki, yanlış davranışının qarşısını almaq üçün şagirdin sinif tədbirlərinə məhrum etmək lazımdır. Bu da doğru bir yanaşma deyil. Amma ümumiyyətcə bizdə Dweck soruşurdu. İndi onda uyğunluğu istəyir bizdən. Baxaq görək. Şagird düşüncə tərzi onların əldə etdikləri informasiyanı necə istifadə etmələrində rol oynamır. Şagirdlərin düşüncə tərzi onların əldə etdiyi informasiyanı necə istifadə etmələrində rol oynamır. Əksinə rol oynayır. Biri çıxdı. sol oynuyor. İnkişafa açıq tipli düşüncə tərzinə malik şagirdlər metakognitiv biliyə malik olurlar, müstəqil öyrənməyə maraq göstərirlər. İkini götürə bilərikmi? Açıq tipli düşüncə tərzinə Aha, sahib bəli. olanlar, bəli, beyni götürdük, daha doğrusu ikini götürdük. İndi üçə baxaq. Səhvlərin təhlil etmək, onlardan məqsədə çatmaq üçün düzgün istifadə etmək, inkişafa qapalı tipli düşüncə tərzinə malik şagirdlərə xas xüsusiyyət deyil. Səhvləri bəli, onlar təhlil etməkdə, sonra nəticə çıxarmaqda çətinlik çəkirlər. Bu doğrudur, amma götürə bilmirik. Yanlışın altına doğrunu götürmürük, yanlışı götürürük. Qapalı düşüncə tərzinə malik şagirdlər öyrənmə nəticələrinin nəzarətində öz əllərində olduğuna inanırlar və daha çox cəhd edirlər. Əksinə bu hansı düşüncəyə aid idi? Çok şekilli olanaydı. Aysa, olacaq burada cavabımız B variantı. Bu da bizim deməli Karl Dweck'dən düşüncə tərzi nəzəriyyəmizin testlərdən